Dəyərli izləyicilərimiz, gözlədiyiniz mükəmməl fürsəti gəlmişəm sizlər üçün təqdim etməyə. Belə bir çox gözəl, geniş evimiz çıxıb satışa. 3 otaqdan ibarətdir evimiz. Evimiz şəxsi tikilidir. Lap belə göstərim sizə baxın. Sot yarımdan yuxarı olan ərazidədir, yəni torpaq sahəsi. Qiymət çox gözəl qiymətdir. Bu ərazidə torpağın bir sotu 30 minə yaxındır artıq. Paket kupçadır, evin də torpağın da kupçası var. Girişdən solda belə bir mətbəx hissəmizdir. İstəsəz bağlaya da bilərsiniz, amma çox rahatdır. Belə studiya şəklində eləyiblər ki, qəşəngdir. Sağ istiqamətdə belə bir hardasa 30 kvadrata yaxın qonaq otağıdır gördüyünüz kimi. Və proyekt çox gözəl proyektdir. Koridor vasitəsilə gəldikdə sol istiqamətdə belə bir hamam sanuzelidir. Bir balaca kosmetikaya ehtiyacı var. Amma qiymət çox qəşəngdir. Bura yataq otağıdır gördüyünüz kimi. Otaqlar çox genişdir, mükəmməldir. Şəxsi tikili evdir, dəyərli izləyicilərimiz. Bura isə uşaq otağı. Uşaq otağı deyil, yəni ölçüyə baxın 1, 2, 3, 4, nə bilim, nə qədər əşya var içində. Qiymət çox ideal qiymətdir, mükəmməl qiymətdir. 68 min manat. Paket kupça 68 min manat. Real alıcılara da endirim olunacaq. Çöl görünüşündə göstərəcəm və həyətyan sahəsində göstərəcəm irəliləyən dəqiqələrdə. Evimizin həyətyanı sahəsidir. Həyətyan sahəsində belə deyim də el arasında əldamı deyirlər. Belə bir əldamısı da var. Reşotkalarına qədər quraşdırılıb. Həyətyan sahəsində maşın daxil olur. Həyət o qədər böyükdür ki, maşın balaca da olsa, düzdür, balaca maşındır, Morlingdir. Amma yenə də necə deyim, görünüşündən lap balaca. Çünki böyük maşında salsaz bura, oturub durmaq üçün yetərincə yer qalır. Masazırda Akim Abbasov küçəsində avtobusdan, mağazalardan cəmi 10 metr məsafədə, 10 metr məsafədədir. Paket kupçadır, qiymət 68 min manatdır. Real alıcılara endirim olunacaq. Su, qaz, işıq hər biri daimidir. Kanalizasiya mərkəzidir. Sağ olun, salamat qalın.